Hər vaxtınız xeyir əziz müştərilərimiz. Bu günlər sizə Masazırın girişində, London evlərində 4 mərtəbəli binanın 1-ci mərtəbəsində qanuni 2 otaqlı, sənədləri tam qaydasında qupça var. Qupça hal-hazırda əlimizdədir, qazı da var. Hal-hazırda kombimiz işlək vəziyyətindədir. Bir dənə zəhmət olmasa qonaq otağını ətraflı göstər. Qanuni 2 otaqlıdır, 56 kvadrat metrdir. İndi isə keçirik. Mətbəximizə bu mətbəximizdir. Mətbəximizin yeri, koridoru, sanitar qovşağımız yeri metli ad alt üstü polla təchiz olunub. Kombimiz tam işlək vəziyyətindədir. Mətbəx balkonumuz var, kuxunadan balkonumuz var. İndi isə keçirik. Digər göründüyü kimi koridorumuz genişdir. Bu mənzilimizin giriş qapısıdır. Gəl zəhmət olmasa yataq otağımızı da göstərək. Yataq otağında da gördüyünüz bütün əşyalarımız qalacaq. İndi isə keçirik sanitar qovşağına. Videomuzun sonunda sizə qiymətimizi deyəcəyik əziz müştərilərimiz. Bu da sanitar qovşağımızdır. Ora nə yazır? Start qiymətimiz 83.500-dən başlayırıq inşallah. Bir daha yenidən təkrar edirəm, Masazırın girişinin yaxınlığında London evlərində 4 mərtəbəli binanın 1-ci mərtəbəsində 56 kvadrat metr qanuni 2 otaqlı əşyalarımız qalacaq, elektrik avadanlıqları qalacaq, götürüləcək. Start qiymət 83.500.